Biber sabahınız hayırlı olsun. Buyurun, işte size. Sabahınız xeyirli olsun İslam. Ukrayna hazırda ölkə ərazisində əsasən Ukraynanın mərkəzi, şərqi və cənub vilayətlərində istər havadan, istər yerdən gərginlik, döyüşlər davam edir. Xüsusilə Donetsk vilayətində demək olar ki, son 3 gündə bütün cəbhə boyu döyüşlər ara vermir, səngimir. Xarkov vilayətində, Vovçansk şəhərində döyüşlər daha çox Vovçansk şəhərində gedir. Qarşı tərəfin qarşısı Vovçansk şəhərində alınıb. Vovçansk şəhərində demək olar ki, indiyə qədər müharibə müddətində Baxmutda və o cümlədən Avdiyevkada gedən döyüşlər Vovçanskda artıq təkrar olunur. Orada demək olar ki, şəhərdən əsər əlamət qalmayıb. Sumi vilayətində bu Ukraynanın Rusiya ilə sərhəd şimal hissədə yeni bir cəbhə ehtimal olunur. Sumi vilayətində vəziyyətin yaxın günlərdə yenidən gərginləşəcəyi proqnozlaşdırılır. Əgər Sumi vilayətində yenidən hücum olarsa və ya döyüşlər olarsa, ağır döyüşlər olarsa, bu artıq Ukrayna müharibəsində son il yarımda yeni bir cəbhənin açılması deməkdir. Eyni zamanda Ukraynanın digər vilayətlərində ötən gün günortadan əsasən ondan əvvəlki gecədən başlayaraq bütün vilayətlər üzrə hava hücumları oldu. Bu daha çox Ukraynanın Avropa ilə sərhəd Lviv, Vinnitsa, Xmelnitska vilayətlərinə daha çox hədəf alındı. Xmelnitska vilayətində bilirsiniz ki, atom elektrik stansiyası var. Ora daha çox təhlükə altındadır. Çünki edilən hava hücumlarının böyük əksəriyyəti Ukraynada elektrik stansiyalarını demək olar ki, tamamilə sıradan çıxarıb. Məsələn, bir sutka əvvəl edilən hava hücumları nəticəsində Ukraynanın iki iri ən böyük su elektrik stansiyası tamamilə darmadağın olub. Nəticədə ötən gecədə paytaxt Kiyevdə daxil olmaqla demək olar ki, bütün Ukrayna işıqsız qaldı, elektrik enerjisi və o cümlədən internetsiz qaldı. Məsələn, ötən gün gecə, axşam, yerli vaxtla saat 11-dən sonra gecənin yarısına qədər paytaxt Kiyev tamamilə qaranlığa qərq oldu. Mənim özüm yaşadığım yerdə daxil olmaqla Kiyevin şəhərin özü və bütün vilayətdə heç bir yerdə işıq, internet, elektrik olmadıqca təbii ki, digər infrastrukturlar da işləmir. İnternet heç bir rabitə vasitəsi işləmədi. Səhərə yaxında belə bir xəbərdarlıq yayıldı ki, belə bir vəziyyət, əgər hətta müharibə belə bugün məsələn dayanarsa, ən azı 2 il Ukraynada davam edəcək.